أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر غاسق إذا وقب ومن شر النفاثات في العقد ومن شر حاسد إذا حسد بسم الله الرحمن الرحيم قل أعوذ برب الناس ملك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس. Bismillahirrahmanirrahim. Əziz və möhtərəm izləyicilər, Allahın salamı, rəhməti, bərəkəti olsun üzərinizə. Bugün də verilişimiz davam edir, Ramazan söhbətlərimiz davam edir. Bugünkü verilişimizin qonağı Əjdərbəy Məscidinin rəsmisi, İslamşünas Hacı İdris Rızayevdir. Salamlayıram sizi, Hacı, xoş gəlmişsiniz, xoş gəldik. Çox sağ olun, Allah sizdən razı olsun. Allahdan arzu edirəm ki, bu veriliş daimi olsun. Xalqımız, millətimiz bu verilişdən faydalansınlar inşallah. Minnətdaram, var olasınız. Hacı, məhşur ayədir, orucluq ayəsidir, Ramazan ayının haqqında olan ayədir Bəqərə surəsində ki, Əuzu billahi minəşşeytanirracim. Ya eyyuhəlləzinə amənu, kutibə aleykumussiyam, kəmə kutibə əlləzinə min qablikum, ləalləkum tətəqun. Bu ayə müxtəlif aspektdən yanaşırlar, müxtəlif təfsirlər mövcuddur. Hətta mən bir təfsir mənə rast gəlmişdi, haradasa 2
200 sayfadan ibaret bir təfsir yazılmıştı büyük alimler tarafından, alim tarafından. Ümumiyyətlə, ne kadar danışsa söz qurtarmır, bitir tükənmir. Allah'ın ayetleri, hakikaten de Kur'an'ın möcüzə olması elə bir ayesiyle de belə anlaşılır. Elə başqa ayələrlə nələ işimiz yoxdur, həqiqətən də. Nə qədər danışsan söz bitmir. Burada olan incəliklər, burada olan ümumiyyətlə məqamlar, nöqtələr ki var, istərdik elə bu gündə bu ayə barədə bir neçə söz sizdən eşidək. Söz sizlərə buyurun. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Bu ay elə bir aydır ki, bərəkətli mənəviyyat ayıdır. Bu ayda Allah insanların mənəviyyatını yüksəltməyi üçün insanları bu ayda öz süfrəsinə dəvət edir, mənəviyyat süfrəsinə dəvət edir. Və dediyiniz bu ayədə ki, Allah buyurur ki, Ya eyyuhəlləzinə amanu, ey iman gətirənlər. Görün, nə qədər Allah mehribanlığına, mülayim bəndələri ilə danışır. Ey iman gətirənlər, demir ey insanlar. Ya yuhannas, ya yuhannas demir. Deyir, ya yuhallazin amanu, ey iman getirenler. O kadar mehribanlıqla, o kadar mülayim bendesiyle danışır ki, elə bir sanki bir uşaq xəstələnir, gidir həkimə. Həkim indi buna müalicə yazır, buna derman vermək istəyir. O uşaq tereddüd edir, qorxur o dermanla. Amma həkim digər bir uşağı göstərir. Deyir ki, ay uşaq, sən bu dermanla istifadə elə. O bir uşaq ki var idi, ya. O dermandan o istifadə eləmişdi, sağalmışdı. Və bu növlə o həkim istəyir ki, uşağa təsəlli versin. Bəs insan bir-birinə xoşbəxtlik arzu edir. İstər toyda mı, bir-birini görüşündə mi, hər hansı bir məclisdə mi bir-birinə xoşbəxtlik arzu edirlər. Görəsən, insan xoşbəxtlik arzu edəndə xoşbəxtlik nəcür olmalıdır? Biz xoşbəxtliyi nədə görürük? Xoşbəxtlik onda olar ki, insan bilsin ki, Allah onu niyə görə yaradıb? Nə üçün bu insan yaranıb, bu dünyada neyin əməlidir bu insan? O cürdə öz həyatını davam eləsin. Əgər Allah dediyi tərzdə bu insan öz yaşayışını qursa, onda insan xoşbaxt olar. Onda o insan öz mənəviyyatını yüksəltməkliklə eləyə bilər ki, müəyyən məqama çata bilsin. Mən Çin tarixində belə bir əhvalat oxudum ki, bir Lili adında bir qız olur. Bu qonşunun qızı ilə dost olur. Günlərin bir günü bunların arası dəyir, münasibətləri korlanır. Atasının bir dostu olur həmin o kətdə. Gəlir atasının dostuna, deyir ki, atasının dostu da həkim olur. Deyir ki, mənə bir dərman hazırla verginə ki, o qızı mən o dərmanla, o zəhərlə öldürməliyəm. Həkim baxır buna, gülümsəyir, deyir ki, qızım, sənə bir dərman verirəm. Bir dərman götürdü, verdi buna. Dedi, qızım, bu dərmanı verirəm sənə. Amma şərt budur ki, bu dərmanı istifadə eləməmişdən qabaq, o qızı hər gün çağırmalısan, o qonşunu hər gün çağırmalısan evə, qonaq, hər gün buna ləzzətli yeməklərdən verməlisən, yemək arasında həmin bu dərmandan istifadə edib verəcəksən ona. Bundan da o qız aradan gedəcək. Bu xanım da, bu Lili adında olan xanım da hər gün o qonşu qızını çağırır, başlayır ləzzətli yeməklər buna verməyə. Bir gün də elə bir o qonşu qızı yuxudan elə bil ayılır. Fikirləşir ki, mən bu xanımla düşmənçilik edirəm, amma hər gün bu xanım gətirib mənə ləzzətli yeməklər verir. Elə bundansa bu xanımla münasibətimi düzəldim, mehribanlaşım. Belə də olur, münasibətimi düzəldir, dostlaşırlar. Həmin bu Lili adında bu xanım tez qaçır bu həkimin yanına. Deyir, ay həkim, ay mənim atamın dostu, mən neçə vaxtdır həmin o qıza yemək arası zəhər verirəm. Amma o qız məndən artıq mehribanlaşıb. Tez elə bir dənə dərman hazırla ver mənə ki, mən aparım o qıza verim ki, o dərmanı ki vermişəm ona, zəhərləmişəm onu təmiz silinsin və o xanım dünyadan getməsin, ölməsin. Həkim baxdı ona, dedi, qızım, mənim verdiyim dərman zəhər döyürdü. Mənim verdiyim sənə məhlul idi, adı bir məhlul idi vermişdim sənə. Əsl zəhər sənin qəlbində idi. Sən bu neçə günü ki, o qonşu xanımı çağırdın, ona qonaqlıq verdin, ona ehsan elədin, öz qəlbindəki olan o zəhəri təmizlədin. İndi Allah da bu ayda bizi qəlbimizdəki bu zəhərləri təmizləmək üçün qərar verib. Bu ayda Allah istəyir ki, bəndəm sənin qəlbində qara nöqtələr var. Hər hansımız, heç kim övünməməlidir ki, mən beləyəm, mən
ben evliyayım, hamımız var. Sözümüzde, meyir reftarımızda mesafeler var, günahlarımız var, hatalarımız var. Bu ayı Allah karar verip ki, kalbimizdeki o nökteleri, kalbimizdeki o zehirleri temizleyek. Gerek Allah kapısında itiraf eyleyek ki, Allah'ım ben geldim kapıma. Ben bir ömür səhv eləmişdim. Bir ömür ben yolumu səhv salmıştım. İndi gelmişim kapıya. Bu kapıya gelmeliyle sen beni affeyle, sen benim isteklerimi ver, sen beni bağışla yine. Bak, bu Ramazan ayı meneviyatı yükseltmek için bir tane bir ruhi resepti belə götürək. Həkimə gedirik, cismimiz xəstələnir, həkim bizə resept yazır, müalicə yazır, get bundan öz cismi müalicə ilə sağal. Axı biz təkcə cisimdən təşkil olunmamışıq. Bizdə iki hissədən ibarətik. Həm cisim, həm və ruh. Mənəviyyat. Həm fizika, həm metafizikadan ibarətik. Fizika aləmində olan o cismimizi təmizləyirik. Amma ruhumuzu təmizləmək üçün, ruhumuzun müalicəsi üçün artıq o dünyada olan təbiblərin yanına getmək yox. Ruhları təmizləmək üçün Allah isə bu ayı qərar verir ki, bütün aylar Allah yanında üstündür. Bütün aylar Allah yanında, Allah yaradı bu ayları. Elə Allah buyurur Qur'an-ı Kerim'de ki, Allah yanında aylar 12'dir. Amma Allah bəzən müəyyən insanları, müəyyən yerləri və yaxud müəyyən ayları üstün qərar verir. Bu ayda, Ramazan ayında Allah o 12 aydan bir aydır ki, Allah onu üstün qərar verir ki, ta bəndələr bu ayın vasitəsilə, bu ayda Allaha üst tutmalığıyla öz bağışlanmağını Allahdan istəsinlər. Şeytan 5 əmələ görə o cəhənnəmlik oldu, o lənətlik oldu. Nə qədər insanlar dünyaya gəlirlər, hamı lənət şeytana olur. Lənət oxuyurlar. Qiyamətin gününəcəndə lənət oxuyurlar. Niyə görə? Məlum vaxta qədər. Bəli. Niyə görə şeytan lənətlik oldu? 5 əmələ görə. Birincisi o idi ki, şeytan etdiyi əməli günah saymadı. O demədi ki, mən bu günahı elədim. Hələ özünə bir bəraət qazandırdı. Özünə bir şans saydı bunu. İkinci o idi ki, şeytan etdiyi əməlindən heç peşiman da olmadı. Günah saymadı, hələ peşiman da olmadı. Özünü danlamadı. Tövbə etmək istəmədi. Allahın o rəhmətindən də naimid oldu. Məyus oldu. Adam əleyhissalam isə onun əksi olaraq etdiyi əməli özünə günah saydı. Baxmayaraq ki, onun üçün günah deyildi. Tərkül ovla idi, bilirsiniz. Bəli. Amma bəzən elə şeylər var ki, o Peyğəmbərə layiq olmazdı. Məsələn, bir sigaret çəkmək. Biz üçün adi bir şeydir də. Elə, və yaxud küçədə simiçka çıtlamaq. Düzdür, o bir günah deyir. Amma müəyyən insanlar var ki, o məqamdadırlar ki, onlara olmaz, onlara layiq deyir. Adam əleyhissalam da bu cür tərkül oğladan elədi, amma bununla belə Adam əleyhissalam etdiyi əməldən özünə günah bildi, etdiyi əməldən peşman oldu, özünü danladı. Dedi ki, ilahi, mən zülüm elədim nəfsimə. Tövbə etdi. Fətələqqa adamu min Rabbi fətəbə aleyhi. Allah buyurur ki, Adam bir neçə kəlmələrlə tövbə elədi. Fətələqqa adamu min Rabbi kəlimatin fətəbə aleyhi innəhu vəttəvvabur rahim. Adam əleyhissalam tövbə etdi bir neçə kəlmələrin vasitəsilə. Ki onlar da məlumdur, çox vaxt yoxdur onları hamısını açıqlamağa. Ən axırıncısı da bu idi ki, Adam əleyhissalam Allahın rəhmətindən də naimid olmadı. Allahın rəhmətindən naimid olmadığına görə də Allah onun təqsiratını keçdi, onun günahlarını keçdi, onu bəşəriyyətə örnək qərar verdi. Bax, bu cür insan gərək bu aydan istifadə eləsin ki, özünü islah eləsin. Bir maşın, görürsən, maşın xarab olur və yaxud maşını bir insan bir təsadüf olunur, vurur öz maşınının avariyası olur, o maşını aparır bir dənə bir usta yanına, onu islah eləyir. Lə, maşın əziləndən onu islah eləyirlər. Lə, insanın da ruhunun əzilməyinin islahı da tövbədir.
İnsanın ruhu ne kadar o çirkinliklere bulaşır, bir tane yolu var onun. O da tövbedir. Tövbe yoluyla ne edebilir o insan? Öz günahlarını bağışlattırsın, öz ruhunu ıslah eylesin. Bu ay, bu Ramazan ayı ruhumuzun ıslahı için güzel bir vasitedir ki, bu ayda çalışaq ki, öz günahlarımızı Allah'tan bağışlanmağını isteyek. Ta Allah da Erhamer Rahimindir, Allah da bağışlayandır ki, günahlarımıza da kalem-i affi çeksin. Günahlarımızı bilsin, yaxşılığa çevirsin. Bu ayın əzəməti təkcə oruç tutmağa görə deyil. Bəziləri ki, bu fikirdədirlər ki, yaxşı toxumdur. Niyə görə? Allah bu ayı niyə müqəddəs qərar verib? Bu ayın müqəddəs olmağı oruç tutmağa görə deyil. Bu ayın müqəddəs olmağı Allahın bəndələrinə proqram verdiyinə görədir. Qədir gecəsi. Quran-ı Kerimin xüsusən yeryüzünə nazil olunmağına görədir. Oruç tutmalığına görə yox, bu ayın fəziləti, üstünlüyü Quranın yeryüzünə nazil olmağına görədir ki, Allah buyurur ki, Şəhrü Ramazanəlləzi unzilə fihil Quran. Bu ayın üstünlüyü digər şeylərə görə yox, sırf Quran-ı Kerimin Allahın bəndələrinə düzgün proqramının yeryüzünə indirdiyinə görədir. Bəs Quran-ı Kerim gəldi, insan nə olmalı, necə olmalı? Quran-ı Kerimin də gəlməkliyi, bir ayədə Allah buyurur ki, hudəllin nas, insanları hidayət eləməkli üçündür. Bəqərə surəsində isə, əvvəlki ayədə isə buyurur ki, hudəllil muttəqin. İndi yenə də sual eləyə bilərlər, soruşa bilərlər ki, bu Quran insanları hidayət eləmək üçündür, umumi ya təqvalları hidayət eləməkli üçündür. Bəli, Quran-ı Kerim umumi hidayət üçündür, bütün insanları hidayət eləmək üçündür. Amma o umumi insanlar hamısı hidayət ola bilmirlər. Onların o qabiliyyətləri yoxdur. Elə bil, bir insan gərək günəşə tərəf otura ki, o günəşdəyə onun bədəni istiləşə də, bu günəşdən əks istiqamətə otursa, bu insan bədəni qızmaz ki, və yaxud bir vedrə su qoy ilə. O vedrəni gərək doldurasan, onu düz qoyasan ki, günəş dəysin, onu istiləşdirsin. O indi o vedrəni tərsinə qoysan, o istiləşməz ki. Quran-ı Kerimin gəlməkliyi umumi hidayət üçündür, insanları hidayət üçündür. Yalnız bunların içindən də təqvalılar eləyə bilirlər, onların bəhrə götürsünlər. Bəli, ondan daha çox yararlanırlar, istifadə edirlər. Təqvalılar ondan hidayət olurlar, təqvalılar ondan bəhrə alırlar, feyz alırlar. Digər insanlar da elə Quran-ı Kerimi bugünləri çox cəhətli sayırlar. Quran-ı Kerim gəlib, canım Quran-ı qurban. Bəziləri belə deyil, canım Allaha qurban, canım Qurana qurban. Amma canım Qurana qurban deməkli ilə görəsən Quran-ı Kerimin hansı ayələrinə riayət etmiş olurlar. Bəs Quran-ı Kerimin bəndələrə nazil olmalı, Allah tərəfindən bu ayda bəndə üçün, xüsusən müsəlman cəmiyyəti üçün bir üstünlüyüdür ki, bu ayda biz çalışmalıyıq ki, Quran-ı Kerimdən çox oxuyaq, Quran-ı Kerimdən bəhrələnək, təfsirindən istifadə eləyək. Quran-ı Kerim sırf elə ərəb dilində oxumaq üçün də deyil. Quran-ı Kerim ərəb dilində oxunsa da, ondan insan fayda götürməlidir, nəticə almalıdır, təfəkkürü olmalıdır. Allah Quran-ı Kerimdə bir neçə yerdə insanları təfəkkürə çağırır, fikirləşməyə çağırır. Bu fikirləşməyliyin nəticəsində, təfəkkürün nəticəsində insan eləyə bilər ki, özünü paklasın, o mənəviyyatını yüksəlsin, özünü uca məqamlara çatdırsın. Mən axırıncı bir sözümü də bir şeylə bitirim ki, Türkanlı Şirin Əli adında bir şair olub, Allah rəhmət eləsin. Bu ibadət haqqında bir şeiri var, deyir ki, qıl ibadət ey Şirin, aldatmasın dünya səni, bir uğuş torpaqdır cismin, gün gələr torpaq olar. İnsan diqqət olunsa görür ki, İnsan danışan torpaqdır, başqa bir şey deyir. Allah o torpağa bir dənə qudrət verir ki, o torpağı danışdırır. Əgər biz diqqət eləsək ki, biz danışan torpağıq, ondan başqa bir şey deyilik, onda özümüzü düzəldərik, onda mənəviyyatımıza diqqət eləyərik, onda necə öz maddiyyatımıza fikir veririk, öz cismimizin rahatlığına fikir veririk, cürbəcür geyimlərlə fəxr eləyirik, onda ruhumuzun da yüksəlməli ilə fəxr eləyərik. Bu ayda, bu Ramazan ayı ruhlarımızın yüksəlməli üçün bir amildir. Çalışaq ki, bu ayda da bu fəzilətli ayın bəhrələrindən
biz istifadə eləyə bilək. Allah bu ayı bizə axırıncı ay qərar verməsin inşallah. Allah Teala günahlarımızı bağışlasın. İslamın bayrağını hər yerdə ucaq eləsin. Ucalan bayrağımızı, vətənimizin bayrağını Allah həmişə ucaq eləsin. Allah Azərbaycanımızın, xalqımızın, vətənimizin düşmənlərini hər yerdə zəlil eləsin. Dünya müsəlmanlarını bir-birinə mehriban eləsin. Allah xalqımızın rifahına çalışan rəhbərləri də salamat eləsin. Allah bizi son nəfəsimizəcən dindən, imandan, əqidəmizdən ayrı salmasın. Şəhidlərimizə Allah qəriqi rəhmət eləsin. Qazilərimizə şifa versin. Nə istəklərimiz varsa, qəlbimizdə olan xoş niyyətlərə bələd Allahdır. Qəlbimizdə olan xoş niyyətləri Allah tezliklə yerinə yetirsin inşallah. Amin. Assalamu aleykum və rahmatullahi və bərəkatuhu. Çox sağ olun, hacı. Minnətdaram. Dualarınıza da amin deyir. İnşallah Allah qəbul eləsin. Var olasız gəldiyiniz üçün. Əziz və möhtərəm izləyicilər, bu günü sizdən ayrılırıq. Sabah qismət olsa inşallah yenə də görüşünüzə gələcəyik. Allah bu mənəvi dəqiqələrdə etdiyiniz duaları qəbul eləsin. Zəhmətlərinizin Allah əcrini, mükafatını versin bu dünyada və axirətdə inşallah. Salamat qalın. Allahu Akbar. Allahu Akbar. أشهد أن لا إله إلا الله أشهد أن لا أشهد أن محمد رسول الله أشهد أن محمد رسول الله بسم الله الرحمن الرحيم اللهم اجعل لي فيه نصيبا من رحمتك الواسعة واهدني فيه لبراهينك الساطعة وخذ بناصيتي إلى مرضاتك الجامعة بمحبتك يا أمل المشتاقين برحمتك يا أرحم الراحمين 9-cu günün duası. Allahım, bu ayda mənə öz geniş rəhmətindən bir pay ver. Məni özünün parlaq dəlillərinə hidayət et. Hər tərəfli razılığına tərəf yönəld. Məhəbbətinə xatir. Ey həsrətini çəkənlərin arzusu. Ya Ali, ya Azim, ya Gafur يا رحيم يا علي يا عظيم
Ya Gafuru Ya Rahim Enter Rabbul Azim Enter Rabbul Azim Ellezî leyse kemithlihi şey'un ve huves semî'ul basîr الذي ليس كمثله شيء وهو السميع البصير يا علي يا عظيم يا غفور يا رحيم أنت الرب العظيم أنت الرب العظيم الذي ليس كمثله شيء وهو السميع البصير الذي ليس كمثله شيء وهو السميع البصير وهذا شهر عظمته وكرمته وشرفته وفضلته على الشهور وهو الشهر الذي فرضت صيامه عليه وهو شهر رمضان الذي أنزلت فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان وجعلت فيه ليلة القدر وجعلتها خيرا من ألف شهر فيا ذا المن ولا يمن عليك من علي بفكاك رقبتي من النار في من تمن عليه وأدخلني الجنة وأدخلني الجنة برحمتك يا أرحم الراحمين Bağışlayan ve mehriban Allah'ın adıyla. Ey uca, ey əzəmətli, ey bağışlayan, ey rəhmedən, sənsən böyük Allah, bir Allah ki, bənzəri yoxdur. O eşidən və görəndir. Bu Ramazan ayı sənin bütün aylardan böyük və kəramətli etdiyin, şərəfli edib üstün tutduğun bir aydır. Elə bir ay ki, onda oruc tutmağı mənə vacib etdin. O Ramazan ayıdır. O elə bir aydır ki, həmin ayda insanları doğru yola yönəldən, hidayətlə bağlı aydın dəlillərə sahib olan və haqqı batildən ayıran Quranı nazil etdin. O ayda Qədr gecəsini yerləşdirib, onu min aydan xeyirli və üstün etdin. Ey minnət sahibi, sənə minnət qoyulmaz. Məni minnət qoyulan bəndələrinin zümrəsində əzabdan azad etməklə boynuma minnət qoy. Məni cənnətə daxil et. Ey rəhm edənlərin ən rəhimlisi. Sənsən böyük Allah.
Bismillahirrahmanirrahim. Allahumma adkhil ala ahlil kuburi surur. Allahumma aghni kulla faqir. اللهم اشف كل جائع اللهم اكس كل عريان اللهم اقضي دين كل مدين اللهم فرج عن كل مكروب اللهم رد كل غريب اللهم فك كل أسير اللهم أصلح كل فاسد من أمور المسلمين اللهم اشفي كل مريض اللهم سد فقرنا بغناك اللهم غير سوء حالنا بحسن حالك اللهم اقضي عنا الدين واغننا من الفقر إنك على كل شيء قدير. İlahi, qəbristan əhlinə şadlıq verib, onları sevindir. İlahi, bütün kasıb və yoxsulları dövlətli et. İlahi, bütün acıları doyuzdur. İlahi, paltarı olmayan bütün yoxsulları geyindir. İlahi, bütün borcluların borclarını ödə. İlahi, bütün çətinlikdə yaşayanları qəm-qüssədən azad et. İlahi, bütün qəribləri öz vətənlərinə qaytar. İlahi, bütün əsirləri əsirlikdən qurtar. İlahi, müminlərin işlərinin fasidlərini islah et. İlahi, bütün xəstələrə şəfa ver. İlahi, öz sərvətinlə bizim yoxsulluğumuzu aradan qaldır. İlahi, öz gözəl halınla bizim uğursuzluğumuzu dəyişdir. İlahi, bizim borclarımızı ödə və bizə yoxsulluqdan nicat ver. Həqiqətən, sən hər bir şeyə qadirsən.